İslam Əməkdaşlıq Təşkilatının iqtisadi və ticarət əməkdaşlığı üzrə daimi komitəsinin Komsek-in 36-cı sessiyasının video konfrans formatında açılış mərasimi təşkil olunub. Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğanın sədri ilə keçirilən tədbirdə İslam Əməkdaşlıq Təşkilatı üzvü olan dövlətlərin nümayəndəlikləri, təşkilatın ixtisaslaşmış institutlarının və müxtəlif beynəlxalq təşkilatların nümayəndələri iştirak ediblər. Mərasimdə Türkiyə prezidenti Recep Tayyip Erdoğan açılış nitqilə çıxış edib. İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusef bin Əhməd Al-Osaymi, Asiya, Ərəb və Afrika regional qrupları üzrə Bangladeş, Kuveyt və Niger rəsmiləri İslam Əməkdaşlıq Təşkilatına daxil olan dövlətlər arasında qardaşlıq və həmrəylik əlaqələrinin genişləndirilməsinə əsinin önəmini qeyd edərək iqtisadi və ticarət əməkdaşlığının gücləndirilməsi yolları barədə fikirlərini diqqətə çatdırıblar. Sonra Azərbaycan xüsusi çıxış üçün söz verilib. Azərbaycan nümayəndə heyətinin rəhbəri iqtisadiyyat naziri Mikail Cabbarov İslam əməkdaşlıq təşkilatının İslam dünyasının rivağının yaxşılaşdırılması və problemlərin həllində əhəmiyyətli rolunu vurğulayıb. Üzdə dövlətlərin qurumun müxtəlif platformaları vasitəsilə əməkdaşlıq etdiyini, birgə layihələr icraolunduğunu qeyd edib, bildirilib ki, Azərbaycan Komsekin COVID-19 pandemiyası ilə bağlı xüsusi proqramında iştirak edir. Mikail Cabarov 27 sentyabrda Ermənistan silahlı birləşmələrinin ölkəmizə qarşı növbəti hərbi təxribatı barədə məlumat verib. Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə rəşadatlı ordumuzun qələbəsini və torpaqlarımızın işğaldan azad edildiyini vurğulayıb. İslam əməkdaşlıq təşkilatı və onun altı qurumları tərəfindən Azərbaycanın haqlı mövqeyini dəstəklə eklen çoxsaylı qətnamələr qəbul edildiyini, bəyanatlar verildiyini və xalqımız tərəfindən yüksək qiymətləndirildiyini bildirib. Bütün münaqişə boyu və 44 günlük müharibə müddətində Türkiyə dövlətinin və xalqının Azərbaycanı göstərdiyi böyük dəstəyin ölkəmizə və xalqımıza əlavə güc və ruh yüksəkliyi verdiyini vurğulayan nazir bu dəstəyə görə Azərbaycan hökuməti adından təşəkkürünü bildirib. İslam dünyasında əməkdaşlığın bariz nümunəsi sayılan Komsekin 36-cı sessiyasının işinə uğurlar arzu edən Azərbaycanın iqtisadiyyat naziri işğaldan azad olunmuş Qaraqök regionunda yeni infrastruktur və tikinti layihələrinin həyata keçirilməsinin ölkəmizin qarşısında duran əsas vəzifələrdən olduğunu, investisiya qoyulması üçün geniş imkanlar yaradılacağını vurğulayıb. İslam əməkdaşlıq təşkilatının üzv olan ölkələri işğaldan azad olunmuş ərazilərimizdə həyata keçiriləcək layihələrdə əməkdaşlığa dəvət edib.